İbn Mesud radiyallahu anhu buyurur ki: "İzə semi'tə ya eyyuhallazina amanu fil Qur'an", əgər Qur'anda "ya eyyuhallazina amanu" ayəsini eşitsən, yəni bu nidanı eşitsən ki, Allah Taala iman əhlini çağırır, "ya eyyuhallazina amanu", mütləq diqqətlə qulaq ver. Yəni diqqətlə qulaq ver, "fə innəhu imma xeyran tu'mar bihi", ya o xeyirdir, Allah Taala onu sənə əmr edir. Yəni ey iman gətirənlər, yəni ondan sonra nə gələcəksə, ya sənə xeyirdir, Allah onu sənə əmr edir, "və imma şarran tunha anhu", ya da ki şərdir, Allah Taala xitab edir ki, ey iman gətirənlər, ondan uzaq dayanın, bu şərdir. Ona görə, yəni Quranda nə qədər "ya eyyuhallazina amanu" ayəsi varsa, onun arxasınca nə gəlirsə, yəni ey iman gətirənlər, sonrası nə gəlirsə, İbn Məsud deyir, ya xeyirdir, sənə əmr edir Allah, ya da şərdir, səndən o şəri çəkindirir. Ona görə buna diqqət etmək lazım. İxlasla.com saytı tərəfindən təqdim olundu.